Burada bizden bu iki ədədi müqayisə etməyimiz istənilir. Mən bunu Xan Akademi tapşırıqlarından götürmüşəm. Amma bu ordakı kimi deyil, bunu klikləyə bilmirəm. Siz bunu tapşırıqda klikləyə bilsəz, onda bu üçündən birini seçə biləcəksiniz. Amma mən sadəcə yazacağım. Gəlin 2,7-ni 2,17 ilə müqayisə edək. Bunu etməyin çox üsulu var. Biz onların hər ikisini qarışıq ədədlərə çevirə bilərik. Məsələn, 2,7-ni 2,7 şəklində yaza bilərik. 2 tam və 7 onda 1. Burada 2 tam onda 7-ni bununla hansı ki 2 tam %17 ilə müqayisə edirik. Onların hər ikisi 2 tamdır. Bəs hansını kəsirsəz daha böyükdür? Onda 7 yoxsa %17? Əgər cavabı belə tapa bilməsəz, bunu %1-lərə çevirə bilərsiniz. Onda 7, əgər onu %1-lərə çevirsəniz, yəni məxrəci ona vursanız, yəni 10 yüzə çevrilsə, onda sürəti də ona vurmalı olacaqsınız. Deməli, 2 tam onda 7, 2 tam %70-ə bərabərdir. %70 təbii ki, %17-dən böyükdür. Bu ədəd 2 tam onda 7 və ya 2 tam %70 və ya 2 tam onda 7 bu ədəddən böyük olacaq. Deməli, o daha böyük olacaq. İşarəmizi daha böyük ədədə tərəf qoyuruq. Bunu düşünməyin digər yolu isə onların hər ikisini onluq kəsirə çevirməkdir. Burada 2 tam onda 7 verilib, onu onluq kəsir kimi saxlaya bilərik. 2 tam onda 7 digəri isə 2 və 17 yüzlük, yəni 2 tam %17-dir. Buradakı 17 %1-likdir. Bu müqayisəni etməyin bir çox yolu var. Siz burada 2 tam onda 7-nin 2 tam %70 ilə eyni olduğunu deyə bilərsiniz. Burada %70 verilib. Burada isə sadəcə 17 %1-liyim var. Deməli, bu daha böyük olacaq. Burada gördüyünüz daha böyük olacaq. Bunu tapmağın başqa bir üsulu isə təkliklər mərtəbəsindən başlayırım. Hər ikisində 2 təklik var, deməli çox da məna kəsb etmir. Amma onda birlər mərtəbəsinə keçdikdə bu ədədin 7 onda 1-i və digərinin isə 1 onda 1 olduğunu görürük. Deməli, bu ədəd digərindən böyük olacaq. Gəlin daha bir nümunəyə baxaq. Bunlardan hansı 2 tam %3-dən daha kiçikdir? Hər böyük kvadrat bir tamı ifadə edir. Bunu etməyin bir yolu kimi, ağlıma onların hamısını onluq kəsir kimi yazmaq gəldi. Burada bizim bir tamımız var. Başqa bir tam daha və burada tamım yoxdur. Gəlin baxaq, mən bir tamı götürmüşəm, onu onda birlərə bölmüşəm və burada 2 onda birim var. Buradakı ədəd 2 tam onda 2-yə bərabərdir. Burada görürsünüz 2 tam və daha sonra ondan 2 bərabər hissəsi, yəni 2 tam onda 2. Hansı ki 2 tam onda 2-yə bərabərdir. Əgər onu 2 tam %3 ilə müqayisə etsək, gəlin düşünək. Ona düşünməyin bir çox yolu var. Siz ona 2 tam %20 kimi baxa bilərsiniz. Hansı ki 2 tam %20 deməkdir və 2 tam %20 təbii ki 2 tam %3-dən böyükdür. Bu 2 tam %3-dən kiçik deyil, o 2 tam %3-dən böyükdür. Onu çıxaracağım. Onu düşünməyin digər yolu isə 2 tam onda 2 hansı ki 2 tam %20-yə bərabərdir, hansı ki onu yazmağın digər yoludur. Və siz burada deyirsiniz ki, müqayisə etdiyimiz ədəd 2 tam %3-ə bərabərdir. Deməli, %20 %3-dən böyükdür. Bir daha o, 2 tam %3-dən kiçik deyil. Burada 2 tam %12 verilib və əslində bu istifadəyə çox yararlıdır. Çünki mən artıq əsl ədədimizi 2 tam %3 kimi göstərmişəm. Buradakı tam ədəd hissəsi 2 eynidir. Onun kəsir hissəsinə baxsanız, %12-nin %3-dən böyük olduğunu görərsiniz. Deməli, bu da 2 tam %3-dən kiçik deyil. Bəs %23 necə? %23, belə yaza bilərik, %23. Və ya onu 23 %1 kimi yaza bilərik. Və deyə bilərsiniz ki, %23 %3-dən böyükdür. Amma xatırlayın ki, bizim 2 tamımız var. Burada isə heç tamımız yoxdur. Düşünə bilərsiniz ki, tənliklər mərtəbəsindən heç nə yoxdur. Burada təkliklər mərtəbəsində bir ədədimiz var. Əgər təkliklər mərtəbəsinə baxsanız, sizin 2 təkliyiniz var. Burada isə 0 təkliyiniz var. Nə qədər %1-inizin olmasının fərqi yoxdur. Əgər 100 %1-dən daha az %1-iniz varsa, onda bu təbii ki, 2 tam %3-dən daha kiçikdir. Bu gördüyünüz isə hətta 1-dən də kiçikdir. Bu sadəcə 3-dən biridir. O 2 tam %3-dən kiçikdir. Gəlin daha birini edək. Verilmiş qiymətləri kiçikdən böyüyə doğru sıralayaq. Mən bir daha bu şəkli Xan Akademi tapşırıqlarından götürmüşəm. Deməli, onu hərəkət etdirə bilməyəcəm. Əgər bu tapşırığı edirsinizsə, onda siz onu hərəkət etdirə biləcəksiniz. Amma mən sadəcə rəqəmlər haqqında düşünəcəm və onları sırayla yazacağım. Deməli, mən onların hamısını yazmaq istəyirəm.
Gəlin onların hamısını onluq kəsirlə yazaq. Düşünürəm ki, bu ən asan şeydir. Burada 2,59 artıq onluq kəsir kimi yazılıb. Burada isə 24. 24 onda birlik var. Gəlin düşünək. Bu gördüyünüz 24 bölünsün 10-dur. 24 bölünsün 10, bu da 20 bölünsün 10, üstə gəl 4 bölünsün 10-a bərabərdir. Onda 20, burada sadəcə 2 tam var. Bu 2 tam onda 4-ə bərabərdir. 2 tam onda 4-ə və ya 2 tam onda 4. 2 tam onda 4. İndi əgər 2 tam 159 ilə müqayisə etmək istəsək, biz buraya başqa bir sıfır qoya bilərik və ona 40%-lik kimi baxa bilərik. Bu, onları göstərməyin müxtəlif yollarıdır. Bəziləriniz bəlkə də dərhal onda 10-un 1 olduğunu, onda 20-nin 2 olduğunu deyə bilər. Deməli, onda 24, 2 tam onda 4-ə və ya 2 tam onda 4-ə ya da 2 tam %40-a bərabər olacaq. İndi gəlin, bu ədədi yoxlayaq. 2 tam onda 3, 2 tam onda 3 kimi yazılıb. Əgər onu %1-lərə nəzərən düşünsək, onda siz bunun 2 tam %30 ilə eyni olduğunu deyə bilərsiniz, hansı ki, onu həmçinin 2 tam %30 kimi də göstərə bilərsiniz. Və buraya %1-ləri əlavə etməyimin səbəbi müqayisəni beləcə daha asan edə bilməyimizdir. Siz 2 tam %59 ilə 2 tam %40-ı 2 tam %30 ilə müqayisə edirsiniz. Hər birinin təklik mərtəbəsində 2 var. Təkliklər mərtəbəsində 2. Deməli, onda sadəcə onda birlər mərtəbəsinə getməliyik. Görürsünüz ki, ən çox onda bir buradadır. 5 onda bir. İkinci ən çox buradadır. 4 onda bir. Və ən azı isə burada. 3 onda bir. Kiçikdən böyüyə doğru sıraladıqda ən azı 2 tam onda 3-dür. Yəni 3 onda bir. Hansı ki 2 tam onda 3-ə bərabərdir. Növbəti isə daha böyük olanı. 24 onda bir. Yəni 2 tam onda 4-dür. Və ən böyüyü isə 2 tam 159-dur. Bir daha onların hər birinin təklik mərtəbəsində 2 var və siz onda birlər mərtəbəsinə baxmalısınız. Orada 3, 4, 5, onda 1 var.